bu şəxsi tanıyırsınız? Mehmandır, bəli. Bilirsiniz, bu Qaraçıxurdan namizədlər olan arasında. Bəli, bəli. Bəs bu şəxsi tanıyırsınız? Xeyr. Bu şəxsi tanıyırsınız məsələ? Hə, o blogerdir, bilirəm, o tanıyıram. İnternetdə. Adı bilirsiniz? Adı, bilirəm, yadımdan çıxıb şəxsən, bilmirəm, tanımıram. Bəs bu şəxsi? Mehman, hə, mehman familiyası yadımdan çıxıb. Bəs bu şəxsi tanıyırsınız, bilmirəm? Yox, qoyuşun, sanırım. Bu şəxsi tanıyırsınız? Tanıyıram, hə. Kimdir bu? Bu adı yadımda deyil, ancaq tanıyıram. Bu tutulmuş doğulan odur. Bəs bu kimdir, bunu tanıyırsınız? Bu da cavan uşaqdır, mən bu, o qədər görməmişəm bunun sözünü, hə, tanım. Bu zaman bu şəxsi tanıyırsınız? O jurnalist Elmar Hüseynov deyil bu. Budur. Bəs bu şəxsi, tanıyırsınız bu şəxsi? Yox, onu tanımıram. Dünənləri, mən şəxsən neçə insan tanıdımsa, hamısı Meymon Hüseynova səs verdi. Tanıdığım adamların əksəriyyət, amma heç o gedən biz tanımırıq. O coşburşdu kimdir, onu tanıyan adam yoxdur burada. Amma bunun hamısı görsən, əlləm qəlləmdikdir. Bunun hamısı fırıldaqdır boşda nəyədə. Bəs bu şəxsi tanıyırsınız? Yox. Bəs bu şəxsi tanıyırsınız? Bu George Qafarovdur, bu da jurnalist Mehman Hüseynovdur. O Mehman Hüseynov oxşamır axı. Mehman bizim məhəllənin uşağıdır, onu oxşamır. Mehman Hüseynov? Bəli. Jurnalist Mehman Hüseynov? Bəli. Tanıyırsınız Mehman Hüseynovu? Onun anası məndən işləyib. Bu şəxsi tanıyırsınız məsələn? Yox. Mən savadsız adamam. Dördüncü sinif. Mehman Hüseynovdur deyəsən. Mehman Hüseynov, bayaqki Mehman Hüseynov. Blogger. Bəs bu kimdir? Bu deyəsən Roza Zərgərinin oğluna oxşuyur. Deyəsən George Washington'dur. George. Bu qalib gəlib. Yəni bu keçib. Mən yekunlara baxdım. Yəni bu keçib, ancaq o qalib qırağıdır. Halbuki mən onu daha çox tanıyıram. Yəni fəallığına görə bilirəm. Səs verməyə getmişdiniz mi? Bəli, bəli. Bu şəxsi tanıyırsınız? Yox. Bəs bu şəxsi? Mehman. Soyadını bilirsiniz? Mehman Hüseynovdur, qonşum, anam günün qonşusudur. Bu şəxsi tanıyırsınız siz? Baxın, yaxından baxın. Yox. Bəs bu birini? Yox, heç birisin. Kimdir onlar? Bunlar dünən Qaraçıxurdan namizədliklərini irəli vermiş Azərbaycan gəncləridir, bələdiyyə seçkilərində. Bu şəxsi tanıyırsınız? Yox. Bəs bu birini? Bu, jurnalist deyil ki, oğlan. Nəsə elə bil. Bu George Qafarovdur. Hə, yox, onda səhv salmışam. Bu Mehman Hüseynov. Hə, elə bildim, onu oxşatdı Mehman Hüseynova, hə. Tanıyırsınız Mehman Hüseynova? Belə eşitmişəm. Valla, mən İlham Əliyevdən başqa eşimi tanımıram.